Salam əziz izləyicilərimiz. Bugün sizə demək fırında bildirçin ətini bişirməyi göstərəcəyik. Demək bunun üçün biz bəzi baharatlar, qida əlavələri istifadə edirik. Demək başdan başlayaq. Ən başda demək nanədir. Yarım çay qaşığı nanə götürürük. İstifadə etdiyimiz çay qaşığı belə formatdadır. Demək, yarım çay qaşığı nanə, yarım çay qaşığı qırmızı istiotdur, bu acıdır. Sonra 6 ədəd dilim demək sarımsaqdır. Daha sonra 2 xörək qaşığı supersun pastasıdır, tomat pastasıdır. Daha sonra 1 xörək qaşığı sumaqdır. Daha sonra yarım çay qaşığı qara istiotdur. 100 mililitrə yaxın biz istifadə edirik zeytun, sızma zeytun yağı və 50 qramlıq əridilmiş kərə yağı. Bir də əlavətən zövqə görə nar şərab əlavə edə bilərsiniz. Demək bunlardan biz sosumuzu hazırlayırıq. Bildirçinimizi soslamaq üçün. Bəli, bu ayırdığımız demək qida əlavələri, baharatları, ədviyyatları hamısını bir araya qatırıq qabımızda. Belə hazırladıqdan sonra istəyə görə biz belə formatda dəniz duzu istifadə edirik. Bundan da zövqə görə əlavə edə bilərsiniz. Təbii ki, duzu çox olmamaq şərtinə diqqət eləməlisiniz. Daha sonra bir də zövqə görə biz belə nar şərab istifadə edirik. Bunu da əlavə edək. Bildirçinlərimiz bu formatdadır. Bunu belə batırırıq hər iki üzünü də. Sosa batırıb daha sonra yığırıq, saxlayırıq.
Daha sonra onu üzerine skoşlayacağıq, bağlayacağıq və sərin mühitdə, yəni soyucu mühitində 1 saat müddətində saxlayacağıq. Sos canına yatsın. Belə tavaya yerləşdirilmiş olan bildirçinlərimizi, soslanmış olan bildirçinlərimizi daha sonra üzərinə streç filmlə belə örtürük. Demək, soyucuya qoymuş olduğumuz sosu əlavə olunmuş, tərbiyələnmiş olan bildirçinlərimizi götürürük. Bir-bir içinə belə yağlı kağız əlavə olunmuş soba tavasını əlavə edirik. Keçiririk. Səbəb nədir? Əgər istəyirik ki, bildirçinlərimiz fırında heç bir şəkildə qurumadan, yəni öz sosunda qalacaq şəkildə, yəni bişmiş olsun, mütləqə belə formatda üzərinə kərəyağını keçirdim əlavə. Onu həm öz dadını saxlayacaq, həm də əlavə bir dad verəcək. Daha sonra 200 dərəcə isidilmiş olan fırına bildirçinlərimizi yerləşdiririk və 40 dəqiqə bişməyə buraxırıq. Budur, artıq hal-hazırda demək fırından çıxartdıq. Çox ləziz görünür. Baxın, görmək istəyirsiniz, öz sosundadır. Çox gözəl, əla. Nerede?